Xəzərdə üzən gəmicilərə də pis hava şəraiti ilə bağlı xəbərdarlıq olunub. Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə xüsusi təhlükəli hidrometeoroloji hadisə barədə məlumat daxil olan andan etibarən təcili olaraq Milli Mərkəzin mütəxəssisləri tərəfindən təhlil edilib və müvafiq tədbirlərin həyata keçirilməsi planlaşdırılıb. Gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişləri müvafiq tədbirlərin həyata keçirilməsi və xidmətin gücləndirilməsi ilə bağlı Milli Mərkəz tərəfindən təlimatlandırılıb. Gəmilərin hərəkəti idarə etmə xidmətinin ərazisində lövbərdə duran və hərəkətdə olan gəmilərə Naftex və digər rabitə əlaqəsi vasitəsilə hadisə ilə bağlı məlumatlar ötürülüb, müvafiq təlimatlar verilib. Bununla yanaşı, dənizdə neft-qaz platformalarına aid olduğu qurumlar hadisə ilə bağlı məlumatlandırılıb. Qeyd edim ki, Milli Mərkəz eyni zamanda Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzi, Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələri, Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsi növbə xidmətləri ilə qarşılıqlı məlumat mübadiləsi həyata keçirib. Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi tərəfindən gəmilərin hərəkətini idarə etmə xidmətinin cavabdehlik ərazisində mövcud olan bütün texniki vasitələrlə müşahidənin gücləndirilməsi və gəmilərin hərəkətinin təhlükəsinin təmin edilməsi istiqamətində fasiləsiz xidmət həyata keçirilir. Qeyd edim ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə daxil olan məlumatda bildirilir ki, yanvar ayının 9-u günün ikinci yarısından yanvarın 10-u gündüzərək Xəzər dəniz akvatoriyasında şimal-qərb, şimal küləyinin sürəti 19-24 metr saniyə, arabir 27-32 metr saniyə, açıq dənizdə arabir 35 metr saniyəyə də güclənəcək.